Xeyr dostlar. Hal-hazırda biz mövzu müzakirəmizə keçid olacaq. Son zamanların gündəmdə olan əsas mövzu müzakirəsi məhz koronavirusla bağlı. Həkimimizin də danışdığı mövzu. Bu mövzuya biz toxunaq. İndi isə yəqin ki bir çox tamaşaçılarımızın, vətəndaşlarımızın xəbəri var. Müxtəlif demək məkanlarımızda istər təhsil idarələri olsun, müəyyən təhsil müəssisələri, eləcə də nəqliyyatda da bugün dezinfeksiya işləri həyata keçirilir. Və biz istərdik hal-hazırda ölkə daxili nəqliyyatda dezinfeksiya işləri nə cür həyata keçirilir? Bu haqda məsələyə aidiyyəti olan şəxslə danışaq. Şəxs isə bizim studiyamızda qonağımız Bakı Nəqliyyat Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Nuridə Allahyarovadır. Sabahınız xeyir. Keçmiş Bakı Nəqliyyatı idim, amma hazırda Dövlət Avtomobil Nəqliyyatı. Dövlət Avtomobil Nəqliyyatı. Uğurlar xeyir olsun. Uğurlar bizim için olmadı. Nuridə xanım, sabahınız xeyir. Çox gözəlsiniz. Təşəkkür edirəm. Və başlayaq indi gözəl mövzumuza. Gözəl deyəndim, kimlər isə bəlkə də qorxudan təşvişə salan, amma əsas odur ki, bugün bu proses, bununla mübarizə prosesi gedir. Ölkəmizin müxtəlif istiqamətlərində çox şaxəli formada. Eləcə də ölkə daxili nəqliyyatda hansı işlər görülür? Öncəliklə deyim ki, mən bütün vətəndaşlarımızı və xüsusilə də mən öz adımdan ancaq sərnişinlərə xüsusi deyə bilərəm ki, elə bir təşvişə ehtiyacı yoxdur. Ən azından dediyiniz kimi bütün strukturlarda təxirə salınmaz işlər görülür. Nəqliyyat da bunlardan biridir. Və xüsusilə də onu qeyd edeyim ki, nəqliyyat vətəndaşlarımızın, sərnişinlərin ən sıx belə deyək ki, toplandığı ictimai nəqliyyatdır, vağzallardır, avtovağzal məkanlarıdır. Və bununla bağlı olaraq Nəqliyyat Rabitə Yüksək Texnologiyalar Nazirliyi artıq cənab prezidentin tapşırığı ilə yaradılan Nazirlər Kabineti yanında operativ qərargahın verdiyi tapşırıqlar əsasında bütün təxirə salınmaz tədbirləri həyata keçirir. Öncəliklə deyim ki, artıq fevral ayının 29-undan etibarən 2 həftəlik müddətə, müvəqqəti müddət hesab olunur. Bu 2 həftəlik müddətə İranla olan sərhədlərimiz quru, yəni avtonəqliyyat vasitələrinin hərəkətində burada məhdudiyyətlər qoyulub. Sərhədlərdən ancaq keçmə hansı vətəndaşlar mümkündür? Belə deyək də, müvəqqəti bir dəhliz yaradılıb. Həmin dəhlizdən ancaq Azərbaycan Respublikasının İranda olan vətəndaşları və təbii ki, Respublikamızda olan İran vətəndaşları qarşılıqlı şəkildə öz ölkələrinə, hər kəs öz ölkəsinə səfər etməsi üçün, bəli, qayıda bilməsi üçün dəhliz mövcuddur. Ancaq digər hallarda bu sərhəd 2 həftəlik məhdudlaşdırılıb. Yəni, ümumi tədbirlər sırasında əsas tədbirlərdən biri budur epidemiyanın yayılmasının qarşısını almaq üçün. O yəqin o dəhlizin də keçid zamanı yoxlanılır da bunun hamısı ki nə dərəcə? Sizin elə efirdə də vurğulandığı kimi keçən vətəndaşların da hər kəsin öz ölkəsində 14-20 gün müddətinə karantin şəklində saxlanılması da vacibdir. Təbii ki, yoxlanma çox yüksək səviyyədə həyata keçirilir. İnkubasiya prosesi ilə bağlı yəqin 14-20 gün. Bəli, 14-20 gün arasında karantinə alınır həmin sərnişinlərdə və xüsusi bildirim ki, avtonəqliyyat vasitələrində çox ciddi şəkildə dezinfeksiya işləri aparılır. 56 avtovağzal və avtostansiyası var ölkəmizin və hər birinə Dövlət Avtomobil Nəqliyyatı Xidməti tərəfindən verilən tapşırıq əsasında əvvəllər əgər dezinfeksiya işləri bilirsiniz də kimyəvi məhlullarla. Bəli, onu soruşacaqdım. Bu normal günlərdə bilirik ki, nəqliyyatlarda dezinfeksiya işləri aparılırdı. Bəli. Bəs bugün hansı fərqlər var? Daha çox hansı işlər görülür? Çox önəmli məqamdır. Niyə? Çünki əvvəllər aparılan dezinfeksiya işləri bunlar gündəlik olmurdu. Ayda 2 dəfə kimyəvi məhlullarla. Və təmizlik xarakterli. Bəli, kimyəvi məhlullarla dezinfeksiya işləri aparılırdı həm avtovağzallarda, həm də avtobusların salonunda. Amma artıq o dezinfeksiya işləri təxirə salınmaz tədbirlərə görə hər günə keçirilib. Bəzi məkanlarda isə hətta gündə 2 dəfə səhər və gecə saatları həyata keçirilib. Ayda 2 dəfə artıq ayda 2 dəfə artıq adi günlərdə bunun dezinfeksiya işlərinin gündəlik olması o qədər də məqsədə müvafiq deyil. Çünki nəzərə alsaq ki, həm də allergik olan insanlar üçün bu o qədər də uyğun deyil. Amma epidemiya vaxtı təbii ki, müəyyən tədbirlər görülmək şərti ilə. Bu saatlarda necə baş verir? Daima gedir axı bu sərnişin axını. Sərnişin axını olduğu üçün, məsələn, bizim gecə reislərimiz var. Həmin o gecə reisləri səhər saatlarında artıq reisdə olmadığı üçün səhər saat 6-dan etibarən reislərdə aparılır. Yəni, reislər üzrə avtobuslarda aparılır. Digər reislərdə isə uyğun olaraq gecə saatlarında müvafiq şirkətin əməkdaşları bir səhər bir gecə. Nəqliyyatın gecikməsində səbəb olmur və vətəndaşların da sərnişinlərin də avtobusun salonuna sözü gedən belə deyək də təmizləmə işlərindən sonra daxil olması ilə arada fərq 2-3 saat heç olmasa olmalıdır. Bu qoxular üçün bu qoxuların da təbii ki həmin o allergik reaksiyanın qarşısını almaq üçün avtovağzal və avtostansiyaların peronlarında, kassalarında hər gün aparılır bu işlər. Kassalarında xüsusi cəlb olunan əməkdaşlar vasitəsilə olunur, xüsusi geyimlərdə olur. Onu biz efirdən də artıq görürük. Yəni amma adi qaydada avtobusun salonunda yerli, yəni həm daşıyıcı şirkətin əməkdaşları, həm qurumumuzun əməkdaşları cəlb olunub buna, həm avtovağzal əməkdaşları. Onlar mütəmadi olaraq müəyyən məhlullarla təbii ki, daxili təmizləməni də deyək ki, 2 saatdan bir həyata keçirirlər. Yəni burdan da narahatlıq olmasın. Hətta bizim belə bir koronavirusun deyirik də pis tərəfi də var, amma yaxşı tərəfini də düşünək ki, daşıyıcılar var idi ki, sərnişinlərimiz çox narahat idilər ki, avtobusların salonları təmizlənmir. Artıq bu təmizlənmə bəlkə də bu virusun sayəsidir.
sayəsində gündə 2-3 dəfə həyata keçirilir. Təbii ki, bu zarafat da bir tərəfidir məsələnin, amma bu məsələdə, yəni təmizləmə işləri nəinki avtobusların salonunda, hətta mən sizə deyərdim ki, bizim regional bölmələrimizə verilən tapşırıq əsasında bütün respublika üzrə regionlarımızda taksi xidməti göstərən, yəni təbii ki, fərqlə mən nişanı ilə cəlb olunanları biz nəzarət edə bilirik belə. Taksi xidmətini digər formada həyata keçirilənlərin hamısında aparılır deyə bir şey yoxdur. Ona görə deyirəm, yəni istisna deyil xəstəliyin birdən aşkarlanması deyilə bilər ki, əgər bu cür tədbirlər görülürsə. Amma əlimizdən gələn və yenə deyirəm, ölkə başçısının tapşırığında o gün bir neçə gün əvvəl Göran boyda mərkəzi xəstəxanada bildirdiyi ismarış da sərnişinlər üçün çox önəmli idi ki, yəni bütün vətəndaşlarımız üçün bu xəstəliyi hökumətin aidiyyatı qurumları tam nəzarətdə saxlayıb üstümüzə olan borcu demək olar ki, yerinə yetirməyə çalışırıq, amma yenə də təkrar istisna deyil. Siz bu deyil. Borcu yerinə yetirirsiniz, amma sərnişinlər də, onlara məsələn məsləhətləriniz nə ola bilər? Sərnişinlər necə davranmalıdır? Siz təmizlədiniz, hər şey yaxşıdır və sərnişinlər özü necə davranmalıdır ki, bu həm yayılmasın, həm ötürülməsin, həm infeksiya yaranmasın? Çox önəmli məqamdır. Avtobusun salonlarında bilirsiniz ki, müəyyən belə deyək də salfetlərin və ya öz istifadə elədikləri hər hansı əşyaların salona atılması prosesi gedirdi. Bu artıq nəzarət olunur, əgər avtobuslar kameralıdırsa, amma deyilsə bir-birimizi artıq ictimai nəzarət edirik. Vətəndaşlar bunun qarşısını alsınlar və çox önəmli məqamlardan biri də vurğulamaq istəyirəm ki, müntəzəm marşrut xətləri üzrə yoxlamalar və bu dediyimiz dezinfeksiya işləri həyata keçirilir. Vətəndaşlardan da xahiş edərdik ki, daxili sərnişin daşımada təbii ki, bilirik konkret avtobuslarda nömrəli, amma şəhərlər arası və beynəlxalq daşımalarda istifadə elədikləri avtobuslar, konkret olaraq avtovağzaların ərazisindən çıxan avtobuslar olsun, çünki bu avtobusların daxilində aparılır həmin o dediyimiz dezinfeksiya prosesləri. Digər avtobuslara isə təbii ki, məsuliyyət özümüzü qorumaq üçün hər bir vətəndaşlara diqqət yetirir. Özür xanım, uğurlar, çox sağ olun, minnətdarıq ki, bu prosesi lazımınca yüksək səviyyədə həyata keçirirsiniz və inanır ki, tezliklə bu virustan, bundan virustan vaksin tapılacaq və artıq bu haqda danışmayacaq, daha xoş xəbərlərdən danışacaq. Çox sağ olun, təşəkkür edirəm. Gigiyenik qaydalara riayət etmək, təmizliyə riayət etmək özü bir mədəniyyətdir.